Investas investisiya şirkəti sizi salamlayır. Amerika fond indekslərinin maksimumlarını yeniləməsi dolların cari həftənin dəstək hədləri üzərində dalğalanmasına səbəb olur. İnvestorlar həftə ərzində iqtisadiyyatda böyük pay sahib olan şirkətlərin hesabatlarının açıqlanmasına köklənirlər. Bazar ertəsi Facebook'un dövriyyəsinin artmasına baxmayaraq, proqnozların altında açıqlanan hesabatı narahatlıqları artırsa da, çərşənbə axşamı Tesla, Alphabet, Amazon və Microsoft'un müsbət açıqlanan hesabatları fonunda yüksələn S&P 500 indeksi dollar indeksində yüksəlməsinə dəstək olub. Beləliklə, avro-dollar və funt-dollar məzənnələri təzyiq altındadır. Avro-dollar 1.16, funt-dollar isə 1.38 hədləri altında qaldıqca eniş tendensiyasını davam etdirə bilər. Eniş tendensiyasını davam etdirən avro-dollar cütlüyü 1.1580 hədlərinə qədər uzlaşıb. Təhlillərə əsasən hazırda 1.1600 hədlərinə yaxın ticarət edilən məzənnə 1.1579 hədinin altına düşsə, 1.1551 və 1.1524 hədlərinə qədər uzlaşa bilər. Funt-dollar cütlüyünün qrafikinə H1-də nəzər yetirdikdə qiymətlərin üfüqi korreksiyasının davam etdiyini şahid olarıq. Əgər məzənnə 1.1803 hədini yuxarıya doğru qırsa, növbəti müqamət hədləri kimi 1.1904 və 1.1983 hədləri çıxış edir. Dollar indeksinin möhkəmlənməsi fonunda əlva metallar bazarında qızıl ucuzlaşmaqdadır. Əgər qiymətli metalın 1 unsiyə dəyəri 1799 dolların altına düşsə, 1770 və 1757 dollara kimi ucuzlaşa bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.